12 mayda Azərbaycan ordusunun Ermənistanın Sünik rayonu ərazisində 3,5 km irəliləməsi ilə bağlı Ermənistan mediası məlumat yaydı. Azərbaycan Xarici Nazirliyi isə yaydığı açıqlamada bunu tamamilə əsassız iddia adlandırdı və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədlərini bərpa etdiyini dedi. Bəs sərhəddə əslində nə baş verir? Baş verənlər Ermənistanda keçiriləcək seçkilərlə nə qədər əlaqəlidir? İzah edirik. Hazırda Ermənistanda ölkə üçün mühüm və gərgin seçki prosesi gedir. Baş nazir Nikol Paşinyan isə iki istiqamətdə təzyiq var. Bunlardan birincisi Ermənistanın hərbi əsir hesab etdiyi şəxslər, digəri isə Sünikdəki sərhəd məsələsi ilə bağlıdır. Hazırda ortaya çıxan problem hər iki ölkənin SSR dövründə yalnız inzibati sərhədinin olmasından qaynaqlanır. Həmin ərazilər işğal altında olduğu üçün bir sərhəddi müəyyənləşdirməmiş. Və sözsüz ki, insanlar 30 il yaşayıblar, bir kənddən digər kəndə gəlində heç düşünmüyüblər ki, Azərbaycan ərazisindən keçirlər. Onlar həmin əraziləri öz əraziləri kimi qəbul edirlər. Onlar heç ağlına da bəlkə gəlmirmiş ki, bu artıq əslində, əgər sərhəddi müəyyənləşdirilərsə, dəqiqləşdirilərsə, bu Azərbaycan ərazisi olacaq. Sovet dövründən qalmış xəritələrə baxırlar və o xəritələrə görə sərhəddi müəyyənləşdirirlər insan. Və bu zaman çox ciddi problemlər meydana çıxır və insanlar düşünürlər ki, Ermənistan hökuməti Ermənistan məxsus əraziləri Azərbaycana təhvil verir. Azərbaycan, Ermənistan və Rusiya nümayəndələri arasında 12-17 may tarixlərində başlayan danışıqlar hələ də davam edir. Əvvəlcə Ermənistan tərəfi Azərbaycan ordusunun geri çəkildiyi barədə məlumat yaysa da, Nikol Paşinyan deyib ki, danışıqlarda ümumi razılaşma əldə olunmayıb. Azərbaycan prezidenti İlham Əliyev 17 mayda Qazaxıstanlı həmkarı Qasım Cömart Tokayevlə telefon zəngində sərhəddə baş verənləri müzakirə edib. O bildirib ki, hazırda sərhədin dəqiqləşdirilməsi prosesi gedir və Ermənistan tərəfi bu prosesə qeyri-adekvat reaksiya verir. Bəs bundan sonra Azərbaycan tərəfinin atmalı olduğu addım nədir? Politoloq deyir ki, ən yaxşısı məsələni hüquqi yolla həll etməkdir. Bu həll ondan ibarətdir ki, beynəlxalq təşkilatların iştirakı ilə, çünki Rusiya, yalnız Rusiyanın iştirakı, Rusiya burada maraqlı olan tərəfdir və ciddi şəkildə maraqlı olan tərəfdir. Söhbət Ermənistanı və Azərbaycan dəstəkləməsindən gedir. Söhbət ondan gedir ki, Rusiya regionda ciddi maraqlı olan dövlətdir. Beynəlxalq təşkilatların müvafiq qurumları var, onların nümayəndələrinin iştirak ilə sərhəd xəttini çox mümkün qədər tez və dəqiq müəyyənləşdirmək və sərhəd zastavalarını orada yerləşdirmək. Bu ağırlı prosesdir və bunu mümkün qədər açıq şəkildə eləmək. Bu, 44 günlük müharibədən sonra iki ölkə arasında iki böyük gərginlik idi və hadisələr Prezident İlham Əliyevin mütəmadi olaraq Zəngəzurla bağlı açıqlamalarının fonunda baş verdi. Bu vəziyyətin Ermənistanın yeni baş nazirinin müəyyənləşməsi necə təsir edəcəyini isə seçkinin nəticələri göstərəcək.